Hər kəs salam kanalıma xoş gəldiniz. Bugün sizlərlə birlikdə qabiliyyət imtahanı ilə bağlı növbəti videomuz çəkirik. Bugünkü videomuzun mövzusu təsvir incəsənət istiqamətinə daxil olan təsvir incəsənət müəllimliyinin qabiliyyət imtahanı ilə bağlı bir video olacaq. Yadınızdadırsa keçən videoda da bu videonu çəkəcəyimi söyləmişdim. Təbii ki, ardıcılıqla qeydiyyat dönəminə kimi çalışacağım ki, bütün videoları çəkib bitirim. Bundan sonraki videomuzda yəqin ki, kollejlərlə bağlı qabiliyyət imtahanı ilə bağlı bir videolar. Öncəliklə təsvir incəsənət istiqamətini yəqin ki hər biriniz, yəni təsvir incəsənət dərsini məktəbdə keçmisiniz və azdan çoxdan bu haqda məlumatınız var. Və demək olar ki, təsvir incəsənət qabiliyyət imtahanında buna bənzər, yəni kitabda olan gördüyünüz o natürmortlardan olsun, o həndəsi fiqurlardan olan, əgər baxmısınızsa kitabdakı şəkillərə, həmən natürmortlara və formalara uyğun olan bir imtahan olacaq. Əslində, qabiliyyət imtahanları sırasında təsvir incəsənət və dizayn istiqamətləri bir-birinə yaxındır. Yəni, belə desək, onların test ballarında, yəni keçid ballarında heç bir fərq yoxdur. Hər ikisində demək olar ki, bu təsvir incəsənət istiqamətinə daxil olan bütün ixtisaslarda keçid balı 60 baldır. Yəni, 60 bal toplamış hər bir abituriyent keçid balını toplamış və qabiliyyət imtahanına buraxılmaq üçün hesab olunur. Uyğun hesab olunur daha doğrusu. Və gəldikdə isə qabiliyyət imtahanına, qabiliyyət imtahanı yenə qeydiyyatınızdan keçdikdən sonra qabiliyyət imtahanı qeydiyyatı ikinci mərhələdə olur və qabiliyyət imtahanı qeydiyyatından keçdikdən sonra sizin qarşınızda iki imtahan olur. Burada heç bir seçim etməyə yəni ehtiyac yoxdur. Yadınızdadırsa öncəki videoda dizayn ixtisası ilə bağlı orada xüsusi seçimlər var idi ki, hansı ki bu seçimlər sizə verilirdi. Ancaq burada elə bir qayda yoxdur. Burada sadəcə iki imtahan olur, rəngkarlıq və rəsim. Birinci təbii ki, dediyim kimi, bütün imtahanlara aiddir bu ünsür. Kollejlərə, dizayna, təsvir incəsənət istiqamətinə aid olan kollej və universitet istiqamətində olan bütün qabiliyyət imtahanlarının birinci imtahanı sadə qarandaşla, yəni rusunok dediyimiz birinci sizin formanı, ölçünü yoxlayacaqları bir imtahan olur. Həmən imtahan sadə qarandaşla verilir. Təbii ki, bu imtahanın ləvazimatlarını da istəyirəm, yenə də sizə xatırladım. Bu imtahanda sizlərə sadə qarandaş, yəni növ-növ istədiyiniz növlər apara bilərsiniz. Əgər bütün hamısını təmin etmək şansınız yoxdursa, 2B, 3B, 4B dediyim kimi hər zamanki kimi uyğun qarandaşlardır. Bundan sonra özünüzlə aparmalısınız silgi, bir də qələm yonan, xətkeşə falan heç birinə ehtiyac yoxdur. Çünki siz orada xətkeşlə hər hansısa bir rəsim çəksəniz, təbii ki, bunu nəzarətçi görməsə bir şey olmaz, ancaq nəzarətçi gördüyü halda və içərdəki ekspert bunu görərsə, sizin qabiliyyət imtahanınızın balı aşağı düşmüş hesab olunur. Çünki rəssamlıqda xətkeşdən, təbii ki, təsvir incəsənət istiqamətində rəsim xət xaric heç bir xətkeşdən istifadə olunmur. Dediyim kimi, sadə karandaş, silgi və bir də qələm yonlarınızı götürürsünüz və gedirsiniz imtahana və bu birinci mərhələnin imtahanı olur. Birinci mərhələnin imtahanında sizdən nə tələb edilir? Birinci mərhələnin imtahanında həndəsi fiqurlardan qurulmuş bir natürmort olur. Yəni siz bu natürmortu imtahan prosesində çəkməlisiniz. Natürmortda həndəsi fiqurlar dedikdə prizmadan, üçbucaqdan, kubdan, piramidadan və bu kimi formalardan istifadə olunur. Təbii ki, bunlar hər hansı bir müstəvi üzərində qurulur. Çünki bildiyiniz kimi çəkdiyiniz rəsimdə müstəvini göstərməyiniz mütləqdir. Müstəvi dediyim nədir? Yəni, hər hansısa bir masanın üzərində, hər hansısa bir örtüyün üzərində yığılır. Yəni, hər hansısa bir masanın üzərində örtüyü sarılır və örtüyün üzərində natürmort qurulur. Əgər bu haqda heç bir məlumatınız yoxdursa, mənim kanalımda biraz aşağılara insəniz, videonun yəqin ki, altına keçid hissəsini də qoyaram. Natürmort necə qurulur deyə bir video var. Yəni, orada gördüyünüz parçanın üzərində qurulmuş natürmort, müstəvinin üzərində olan natürmort hesabı olunur. Bundan sonra keçdiniz, deyək ki, imtahana getdiniz. İmtahanda yenə sadə karandaşla sizin qarşınızda olan dediyim həndəsi fiqurları quracaqsınız və həndəsi fiqurları qurduqdan sonra onları işıq kölgə edəcəksiniz. Təbii ki, sinif otaqları bildiyimiz kimi bir istiqamətdən pəncərlər olduğu üçün ya sağdan, ya soldan sizdə indi kölgə və işığın fərqli fonlarda olacaq. Kölgə işıq edib istədiyiniz refleksler verdikdən sonra demək olar ki, rəsiminiz bitmiş hesab olunur. Təxmini bütün imtahanlarda olduğu kimi standart 2 saat yarım, 3 saatlıq bir müddət verilir ki, bu müddət ərzində siz imtahan prosesini başa vurasınız və sonuna qədər oturub rahatlıqla sizə verilən hansı ki kağıza, yenə də deyirəm, kağıza parmağınıza ehtiyac yoxdur, çünki kağızı orada sizə xüsusi peçatlanmış şəkildə verəcəklər və həmən kağızda sadə karandaşla həmən sizə verilən tapşırığı yerinə yetirirsiniz və imtahanın cavabları da həmən günün
hansı ki imtihanın da günorta ve sabah verməyinizle alakalıdır. Çünkü iki ismin imtihanı olur. Biri sabah saat 9'da səhv etmirəmsə, digəri də günorta təxmini 2 vaxt iradələrində başlayır. Və sabah verənlər üçün imtihan cavabları akşam demək olar ki, hazır olur və sizin şəxsi kabinetinizə yüklənir. Günorta verənlər üçün isə həmən günün sabahsı imtihan cavabları çıxır. Dediyim kimi, imtihanda 5 və daha artıq bal toplamış abituriyentin nəticəsi məqbul hesab olunur. Yəni 5 baldan 5 bal və daha artıq bal toplasanız siz qabiliyyət imtihanına keçmiş hesab olunursunuz. Təbii ki, bu iki yerə aid deyil. İncəsənət Universiteti və Rəsm Akademiyasında 8 plus və 9 olmalıdır ki, qabiliyyət imtihanında topladığınız bal ödənişsiz təhsil ala bilərsiniz. Ancaq ödənişli təhsil üçün yenə də 5 baldan artıq toplamağınız kifayət edir. Sonra ikinci mərhələ imtihan gəlir. Dediyim kimi, imtihanlar bir gün aralıqla olur. İkinci imtihanda həmən günün sabahsı və yaxud da bir gün ola bilər. İkinci imtihan rəngkarlıq imtihanı olur. Rəngkarlıq imtihanında sulu akvarellə imtihan olur. Əgər təhsilinizin sənət istiqamətidirsə, burada natürmortdursa, yaxşısı budur ki, akvarelldən istifadə edə bilərsiniz. Akvarel dediyim sulu boyadır. Sulu boyada yenə 12 rəngli, 24 rəngli bir çox markalar var. Bugünə kimi istifadə etdiyiniz, yəqin ki, hazırlaşırsınız imtihana, həmən istifadə etdiyiniz akvarelldən istifadə edə bilərsiniz. Təbii ki, bu imtihana da gedərkən yenə sadə karandaş, silgi, qələm yonanınızı, boyanızı və kislərinizi, yəni boya fırçalarınızı özünüzlə aparmağı unutmayın. Bunları da apardıqdan sonra ikinci mərhələ imtihana buraxılırsınız. Birinci mərhələdə əgər 5 bal və 5 baldan daha artıq toplamışsınızsa, ikinci mərhələyə buraxılırsınız. Və ikinci imtihan da yenə həmən eyni müddətdə olur. Təbii ki, imtihanda yenə sizə kağız veriləcək və burada artıq biraz məişət əşyalarından qurulan bir natürmort olacaq. Burada təbii ki, rəngli natürmort olmalıdır. Bunun üçün burada küpədən, rəngli parçadan, yenə rəngli parçanın yanında bir kubdan istifadə oluna bilər, fərqli meyvələrdən istifadə oluna bilər, fərqli formalardan istifadə olunur və burada küpə dediyim sadəcə küpə ola bilməz. Küpə də ola bilər, su bardağı da ola bilər, yəni saxsı materialından olan əsasən deyək ki, məişət əşyalarından istifadə olunur və bu imtihanda da rəngli bir şəkildə natürmortunuzu işləyirsiniz və bundan sonra bu imtihanda cavabı çıxır və hər iki imtihanda 5 və artıq bal toplamışsınızsa, siz qabiliyyət imtihanından keçmiş və gedib ixtisas seçimi hüququnu qazanmış olursunuz. Qaldı ki, imtihanın qeydiyyatı ilə bağlı, dediyim kimi, yenə də profesional şəxslərdən kömək almağınız daha məsləhətə uyğundur. Təbii ki, burada fərqli bir seçim olmayacaq, sadəcə girib birbaşa qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçərkən komissiyanı düzgün seçməyi unutmayın. Komissiya dediyim nədir? İmtihan komissiyaları fərqli rayonlarda və Bakı şəhərində olur. Əgər ki, siz Bakı şəhərindəki hər hansısa bir universitetdə, akademiyada, İncəsənət Universitetində təhsil almaq istəyirsinizsə, bu mütləqdir ki, qabiliyyət imtihanını siz paytaxtda, yəni Bakı şəhərində verəsiniz. Ancaq qaldı ki, rayonlarda verdiyiniz imtihan, rayonların hər hansında birində imtihan versəniz, siz bütün universitetlərdə, Bakı şəhəri xaric, yəni rayonlar üzrə, regionlar üzrə bütün universitetlərdə seçim etmək şansınız var. Ancaq Bakı şəhərində imtihan versəniz, həm paytaxtımız üzrə, həm də regionlar üzrə, rayonlarda olan imtihan vermişsinizsə, daha doğrusu rayonlar üzrə olan universitetlərdə də ixtisas seçiminə buraxılmış hesab olunursunuz. Yəni, əgər siz dediyim kimi qabiliyyət imtihanı rayonda vermişsinizsə, bu zaman sizin ixtisas seçiminizdə Bakı şəhərində olan universitetləri sistem qəbul etməyəcək. Və qeydiyyatdan keçməklə bağlı bütün məlumatları verdim. Düşünürəm ki, inşallah ki, bu videolar sizlər üçün uğurlu olar. Bu videolarda bilmədiklərinizi öyrənərsiniz. Və məndən bu tipdə videoların davamının gəlməyini istəyirsinizsə, sizdən xahiş edirəm ki, kanalıma abunə olun, videoları izləyin. Videolar nə qədər çox izlənərsə, mən o qədər tez-tez video paylaşa bilirəm. Və bundan əlavə olaraq da mənə hər hansı bir sualınız varsa, aşağıda gördüyünüz Instagram səhifəmdən suallarınızı mənə ünvanlaya bilərsiniz. Sizin yazdığınız sualları sırayla, növbə ilə tək-tək cavablayıram. Təbii ki, yazdığınız sualların ən üstə düşməsi üçün çoxlu sual yazan insanlar var. Təbii ki, ən aşağı hissədə gələn mesajlardan cavablamağa başlayıram ki, çünki ilk yazılan mesajlar aşağı hissədə qalır və beləcə ardıcılığı tamamlamış oluram. Və Instagram səhifəmdə dediyim kimi bu hissədə hal-hazırda görürsünüz. Və məndən növbəti videonun hansı video olmağını istəyirsinizsə, aşağıdakı rəylər qisminə bu fikrinizi də qeyd edə bilərsiniz. Bundan əlavə olaraq, əgər Instagram səhifəniz yoxdursa, çox insanda çünki Instagram səhifəsi olmur, təəssüf olsun ki, aşağıda rəylər qisminə də suallarınızı ünvanlaya bilərsiniz. Mən aşağı hissədə də sizin rəylərinizi oxuyuram, lazım olan bütün rəylərinizi cavablayıram. Bütün rəy yazan, dəstək olan hər kəsə də özlərim minnətdarlığımı bildirirəm. Növbəti videomuzda görüşənə dək, hələlik.